Hazırda dünyada meymun çiçəyi virusuna 16 min dən çox yoluxma qeydə alınıb. APA reytors saytından xəbər verir ki, bunu Ümumdünya Səhiyyə Təşkilatının bu gün keçirilən brifinqində baş direktor Tedros Adhanom Ghebreyesus deyib. O bildirib ki, dünyanın 75 ölkə və ərazisində yoluxma halları qeydə alınıb. Onlardan beşi ölümlə nəticələnib. Virusun daha da yayılma ehtimalı nəzərə alınaraq, Ümumdünya Səhiyyə Təşkilatının rəhbərliyi səhiyyə sahəsində beynəlxalq əhəmiyyət kəsb edən fövqəladə vəziyyət elan etmək qərarına gəlib. Onu sözlərinə görə iyulun 21-də baş tutan ikinci görüşdə Ümumdünya Səhiyyə Təşkilatının Fövqəladə Komitəsi bu məsələ ilə bağlı konsensusa gələ bilməyib.